bir çox möminlər, müsəlmanlar və xalqımız da ələlxüsus bu günlərdə toy bayram eləməyiblər. Bunun özü də bir məvəddətin təzahürüdür və sual da verirlər ki, toy eləmək olar. Yəni, şəriət nöqtəyi nəzərindən ki, bunun cavabı məlumdur. Şəriətdə belə bir şey qadağa yoxdur. Bə. Amma hər şeydə şəriətlə ölçülmür. Hər şeydə də şəriət yoxdur. Dinin başqa-başqa məsələləri var. Bizə böyüklərimiz tapşırıb ki, Əhl-i Beyt o insanlardır ki, onların şad günündə şadlanın, qəm günündə qəmlənin. Və biz Məhərrəm ayı ki, İmam Hüseyn ağanın matəm ayıdır, ona qəmlənməyi özümüzə bir vəzifə bilmişik. Hətta toy bayramdan da çəkinmişik, toy bayramları saxlamışıq Məhərrəm səfər aylarından sonra ki, qoy imamın 40-ı çıxsın, səfər ayı, Məhərrəm ayı çıxsın ondan sonra. Bəli, bu gözəl bir məqamdır və onun gözəlliyi də buradadır ki, şəriət qanun qoymayıb bizə. Ki, eləmək olar, eləmək olmaz. Özümüz özümüzə qanun qoymuşuq. Könüllü olaraq toy bayramdan da çəkinirik və İmam Hüseyni özümüzə nə qədər yaxın bilirik. Adam məsələn, atası öləndə, anası öləndə, əzizi əldən gedəndə 40 gün, 1 il şadlıq eləməz, sevinməz, hətta toya getməz. Və İmam Hüseyn ağanı baxmayaraq ki, məkanı bizim məkanımızdan çox-çox uzaqlarda, zamanı bizim zamanımızdan çox-çox uzaqlarda, amma özümüzə o qədər yaxın bilirik ki, sanki bir ata dünyadan köçüb biz onun övladı olaraq özümüzə toy bayram etməyi qadağan qoymuşuq. Bu təqdirə layiq bir məqamdır.